Vətən müharibəsi tənsiz hərbi meydanda deyil, həm də dövlətlərin siyasi semasını açdığına görə böyük qələbədir. Fransa Senatının dünənki qərarı 2020-ci ilin noyabrın 25-də Qarabağı tanımağa çağıranların 44 günlük müharibədəki məğlubiyyətidir. Qatnamənin preambulasında BMT nizamnaməsinə istinad olunur baxın dünya təhlükəsizliyinə cavabdehlik daşıyanlar millətləri necə birləşdirir Senatın qərarında ikinci bənd Türkiyədən qorxunu nümayiş etdirir Yunanıstanda olduğu kimi Ermənistanla sərhədlərə qoşun yığmaq Gümrüdən Rus hərbi qüvvələrini çıxarıb Qafqazı tutmaq istəyirlər Xalqımız bilməlidir ki dünən Fransa Senatında qərar çıxaranlar İstanbulun mərkəzində qanlı terrorun sifarişçiləri ilə eyni qüvvələrdir siz şarlie ebdo qətlindən sonra parisdə ikinci çiyinə dayanan dövlətləri türk və azərbaycanla bir sırada görməzsiniz lakin o qətnamələr vətən mübaribəsinin nəşəələrini dəyişmir əksinə erməni xalqına böy zərbə vurur çünki ondan yalnız birovuş siyasi avanturistlər fayda götürür baxın tarixə belə qərarların sayı artdıqca erməni xalqının sayı azalır fransiya senatının xankəndə ermənilərin təmsilsadı ilə avanes kevorkyanı da dəvət eləməsi Bu ayrı bir hadisədir. Qərbin siyasi riyakarlığına diqqət elleyin. Sabah ölkəmizdə insan hüquqları və demokratiya məsələsində qınyanları indi tanıyın. Ölkəmizə qarşı sanksiyalara çağıranlar avropalıları soyuqdan donmağa çağırırlar. Yelisey sarayından Strasburqun parlament binasına arasındakı məsafə cəmi 460 kilometrdir. Lakin dünyaya demokratiya dərsi verənlər 296-dan 295 səs ilə az qala 100% ilə qanlı totalitar diktatura olduqlarını sübut edə bilirlər. Avropa dövlətlərində vəzifələrə yerləşən erməni şəbəkəsinə əsaslanıb deyə bilərik ki, Ermənistan kiçik, Fransa böyük Ermənistandır. İkinci Dünya müharibəsindən sonra ataları Almaniyaya təslimçilik hüququnu sülh müqaviləsinin imzalamayın, biz sizi qoruyacağıq deyənlərin övladları bizi təhdid eləyirlər. Faşizmi dirçəldən Yelisey sarayıdır. Lakin erməni xalqının Atası Levon Terpetranyan özünün son müraciətini yazır. O 34 il əvvəl Parisdən başlanan müharibənin növbəti qurbanlarını xəbərdar eləyir. 2 ay əvvəl fransız müdafiə naziri Sebastian Lecornu açıq bəyan etmişdi ki, biz Ermənistana qoşun yerləşdirəcəyik. 6 oktyabrda Praqada prezident Ilham Əliyev onun qarşısına aldı. Çıxış yolu səfirliyə hücum etmək, yumurta və pomidor atəşinə alatmaq deyil. Ərzağa heyiftir. Total şirkətini Abşeron yatağından qovmaq də ölkəmizin iqtisadi izolyasiyasını istəyənlərin xeyrinədir. Əksinə, kompaniyanın resurslarını Avropaya və Fransa elitasına qarşı yönəltmək gərəkdir. Cavab reaksiyamız: Balqanistandan Ağdamə, Praqadan Səmərqəndə qədər, qədər qələbəmizi möhkəmləndirən prezidentlə bir olmaq. Eləcə də Şərq və Azərbaycan qadınının etirazını ləyaqətlə ifadə edən Mehriban Həməliyevanın qərarına onlarla dövləti qoşmaqdır. Biz Ermənlərə deməliyik: Siz Türkiyə və Azərbaycanlılara xidmət edəndə xilas olursunuz. Biz Fransa parlamentinə Şuşada yeni bəyanatlarla cavab verməliyik. Çünki bizim müttəfiqlərimiz daha çox